Kardeş. Kardeş. 30 il önce 1990-cı illerin Qarabağ müharibəsi zamanı Füzuli rayonunun Murguzlu yüksəkliyində gedən döyüşlərdə itkin düşən Əli Hüseynovun nəşi sentyabrın 11-də elə həmin rayonun Yağlıvən kəndində valideynlərinin məzarı yanında torpağa tapşırılıb. Gəldilər, dedilər ki, Əli yoxdur, döyüşə gedib gəlməyib. Ondan sonra çıxdılar axtarışa. Ondan sonra bizim həyat da çöndü. Həyat bizim üçün söndü. Qardaş itkisini Allah heç kimə göstərməsin. O, nə bilim, çox mehriban bacı qardaş olmuşuq. Biz 7 bacı qardaş olmuşuq. Çox mehriban olmuşuq. Çox ən də sevimli qardaşımız idi. İnsan bir tərəfdən sevinir ona görə ki, tapılır. Bir tərəfdən də elə bil ikinci dəfə adam istər istəməz ikinci elə bil faciəni yaşayır. Elə bil həmin günləri bir də yaşayırıq. Baxmayarıq ki, biz indi yenə də insan ümidən yaşayır. Deyirsən ki, yəqin sağ olar, yəqin sağ xəbəri çıxar. Ola bilər sağ gələr çıxar. Bu mənada çox çətindir. Anam 2009-da rəhmətə gedir. Ailəsi deyir ki, 30 il ərzində döymədikləri qapı qalmayıb, amma yenə də qardaşlarını tapa bilməyiblər. Valideynləri də bu niskillə vəfat ediblər. Pastayın atam çıxırdı, asfaltın qırağında dururdu. Deyirdi, bir dənə əli maşından keçər, məni görmə, yerimizi bilməz. Elə atam, anam əli deyə ömürlərini tapışıdılar. Ömür boyu yolun gözlədilər. Niskillə həyata vida dedilər. İstər dövlət səviyyəsində olsun, istər müəyyən xəttlərlə, vasitələrlə çox axtarmışıq. Yəni o demək olar ki, bütün dünya mətbuatında axtarıldı. Ancaq heç nə eləyə bilmərik. Əli Hüseynovun dəfnində onun ailəsi, döyüş yoldaşları, yaxınları və hökumət nümayəndələri iştirak ediblər. Vətən sağ olsun, Allah rəhmət eləsin. Allah cəmi şəhidlərimizi rəhmət eləsin. Əli elə belə oğlan olmayıb da. Döyüşən oğlan olubdur. Bizim kətdən birinci döyüşənlərdən biri olubdur. Həqiqətən də 100 oğlun qabağı olubdur. Orada miniyə düşən 2 nəfər oldu. Bir Əli oldu. Birin adını bilmirəm, bir hərbiçi idi. Hə. Onların qışqırıqlarını hətta biz eşirdiydi. Yoldaşları danışır ki, döyüş texnikaları geri çəkilməsəydi, həm əlini ərazidən çıxara bilər, həm də Murguzlu ərazisini işğal olunmaqdan qurtara bilərdilər. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının məlumatına görə 2022-ci ilin fevralında Xocavənd rayonunun Edilli kəndi ərazisində kütləvi məzarlıq aşkar edilib. Bu ilin avqustunda Əli Hüseynovun qalıqlarının da həmin məzarlıqdan tapıldığı elan olunub. Komissiyanın bildirdiyinə görə 1-ci Qarabağ müharibəsində ümumilikdə 3890 nəfər itkin düşüb. Onların 3171 nəfəri hərbçilərdir. 2020-ci ildə 44 günlük müharibədən sonra azad edilmiş ərazilərdən Şuşa, Ağdam və Xocavənddə kütləvi məzarlıqlar və digər rayonlarda sümük qalıqları tapılıb. Onlardan indiyədək 15 nəfərin şəxsiyyəti müəyyən olunub.